Salam əziz müəllimlər, əziz abituriyentlər və şagirdlər. Bugünkü dərsimizdə e, video izahımızda sizə bəzi qızıl qaydaları çatdıracağam. Xüsusilə də abituriyentlərin e, çəf saldığı bir məqamdır. Amma bəzən filoloqlar və ibtidai sinif müəllimləri, xüsusən ibtidai sinif müəllimləri də bu kimi problemlər yaşanır. Bəzif bəzən filoloqlarda da olur bu kimi hallar. Amma bunları asan tapa bilən filoloqlarımıza məsləhət görərdim ki, onlar da izləsinlər. Çünki bəzən abituriyentlərə izah eləyərkən lazım olacaq bu sizə. Yəni idrakı baxımdan biraz zəif olan abituriyentlərə izah eləmək çətin olur bəzən. Yəni ki, bu izah edirsiniz, siz öz bildiyiniz formada təbii ki, izah edib başa salacaqsınız, ancaq başa düşmür. Görürsüz ki, yəni, siz deyirsiniz, sonra gedir yenə imtahanda səhv eləyir. Yəni bunu elə eləmək lazımdır ki, yəni bir dəfəlik başa düşsün. Bunun üçün də indi bəzi qızıl məqamları, qızıl qaydaları deyəcəm daha doğrusu. Demək, burada mən e, fikir verin Əsas məsələlərə toxunmuşam. Ən çox səhv salınan hissələrdir. Gəl, bax, qoy bu ədadların nə zaman fe'li xəbər, nə zaman cümləzvi işlənməyini toxunmuşam. İndi bunu daha dəqiq formada göstərəcəm. Birinci növbədə nəyə fikir verməliyik biz? Əgər e, sintaktik təhlil eləmək lazımdır, birinci növbədə cümləni. Gəlin sintaktik təhlil edək. Nə, ed nə edək? Danışaq. Nə qədər danışaq? Bir az. Aha. Əslində burada danışaq xəbərinin mübtədası nədir? biz. düzdürmü? Burada bir biz var. Burada bir biz var. İndi gəlin biz bu cümləni lap burdan biraz səliqəli çıxmadı. Biraz yuxarıdan yazaq, daha aydın olsun. Nə edək? Danışaq, nə qədər? Bir az. Aha. Belə yazaq, daha səliqəli olsun. Biz. İndi biz bunu düşünürük ki, abituriyent düşünürük ki, gəl. Hə, nə et? Gəl. Hə, sual verə bilərəm də. Deyir müəllim, gəl, nəyə et gəl. Əsə ədət sab mən niyə buna sual verirəm? Hə? Belə bir sual çıxır da. Yəni abituriyent belə bir sual verir müəllimə ki, müəllim deyirsiz ki, cümlə üzvi kimi ədət cümlə üzvi olmaz. Aha. Bəs mən deyirəm axı, nəyə et gəl. Bəs bu necə olacaq? Burda nəyə fikir vermək lazımdır? O zaman əziz müəllimlər, siz abituriyentə deyin ki, yəni bilməyənlər öyrənsin, bilənlər də bunu bu cür tədris formasını yadda saxlasınlar. Ona siz abituriyentə deyin ki, Cümlənin sintaktik təhlil edəndən sonra onun mübtədasını gətirib qoyursan yerinə biz danışaq. Biz bilirik ki, mübtəda ilə xəbər arasında uzlaşma əlaqəsi var. Nə edəyik? Danışaq kim? Biz. Fikir verin, danışan kimdir? Bizik. Aha, yəni burada danışan xəbəri biz mübtədasına aiddir. Bir başı olaraq. Baxın, biz danışaq. İndi gəlin, əgər siz buna xəbər desək, nə ed? Gəl Bunu mübtəda ilə əlaqələndirin. Biz gəl olmas. Görürsünüzmü? Şəxsə görə uzlaşma pozuldu. Biz gəl olmas. Mübtəda bu xəbər hansının xəbər olub olmadığını bilmək üçün ora həmin şəxsi, belə deyək də, cümlənin ümumi məzmununa aidd. Yəni onda deyək ki, gəl, ə, sən gəl. Abituriyent sual verəcək ki, müəllim, onda mən də sən gəl deyirəm də. Bu niyə belə olsun ki? Yəni cümlənin ümumi məzmununa görə biz ora mübtədağını qoyuruq. Gəl, biraz danışaq. Yəni danışaq xəbərinə sual verəcəyik. Kim? Biz, biz danışaq. Burdakı görürsüz də birinci şəxsin cəminin şəxsənluğunu görürsüz də danışaq. Ora necə gətiribsən üçüncü şəxsəyə ikinci şəxsi qoya bilərsən ki? Biz danışaq. Burda şəxsənluğu, yəni sən bu gəl sözünün üzərinə şəxsənluğu görürsənmi? Yox. Ora niyə özündən gətirib səni əvəzli, nə bilim sən və digər bir şey qoyasan ki, konkret olaraq qoyduğun hissə bax buradır, ağ. Bu sözün üzərinə qoysa. Sonra axşam bizə gəl. İndi bu istəyə fikir verin, gəl Hara ya bizə? Nə zaman? Axşam. Aha. Kim? Sən. Əslində burada da sən var. Sən gəl. Birbaşı olaraq fikir verin, xəbərlə əlaqəyə gedir. Sən gəl. Amma burada e, bir az danışaq biz. Biz gəl olmaz, amma biz danışaq olar. Deməli, burada gəl sözü cümlədə ədət formasında çıxış edib burdakı gəl sözü xəbər o. Yəni mübtədanı gətirib qoyursuz yerinə, mübtəda ilə əlaqələndirirsiniz. Hansı cümlə üzvü mübtəda ilə əlaqələnirsə, yəni hansı ordakı gəl, qoy, bax bu sözlərin hansı mübtəda ilə şəxsə görə uzlaşacaqsa, deməli həmin o hissə e, cümlə üzvü kimi xəbərdir. Yox, uzlaşmayacaqsa, deməli ədətdir. Eləcə də digər sözə baxaq. Bax, gözləyirəm ha. Mə mənə bax. Burda nə edirəm? Gözləyirəm. Ha, bir də Nə, e, nə et? Bax. Kimə mənə? Tamamdır. İndi buna biz bax, nə et, bax deyə bilərikmi? Əlbəttə yox. Gözləyirəm kim? Mən. Mən gözləyirəm. Mən gözləyirəmsə səni gözləyirəm. Amma bax, mən bax. Mən bax olmaz axı. Yəni bu cür aydınlaşdırmaq daha asandır. Mübtədanı qoyursuz yerinə sual verirsiniz. Yəni burada konkret olaraq bilinir ki, bu bax sözü ədadtdir. Başqa bir tələffüz ola bilməz. Eləcə də burada Qoy bizə gəlsin, əlindəkiləri yerə qoy. Burada yenə nə etsin, gəlsin. Belə bir xəbər. Haraya gəlsin bizə? Yəni bura fikir verməyin, burada mən səliqəsi çəkirəm. Nə etsin, gəlsin. Lap bir də çəkərik. Haraya? Bizə. Aha, indi bu qoy sözünə baxacağıq. Kim? O. Fikir verin. O gəlsin. Bir başa buna aiddir. Əlindəkiləri yerə qoy. Nə et? Qoy. Nə haraya yerə? Nəyi? Əlindəkiləri. Aha. Kim? Sən. Fikir verin, yəni bir başa olaraq sən qoy. Yəni xəbər mübtəda ilə xəbər arasında uzlaşma əlaqəsi yarandı. Amma burada o goy olmaz. O gəlsin. Xəbər birbaşa olaraq o mübtədasına aidd. Yəni mübtəda ilə xəbəri uzlaşdırırsınız. Hansını da uzlaşsa, həmin hissədəki xəbər düşündüyünüz uzlaşırsa, deməli xəbərdir. Burada gəlsin mübtəda xəbərini o əvəzliyi ilə o mübtədasına uzlaşdırıb o gəlsin. Amma o goy diye bir şey deməyə olmaz. Amma bu cümlədə isə yerə goy kim? Sən. Sən goy. Bundan bu nambur arasında yani birbaşa əlaqə yaranır. Ancaq burada bununla bunun arasında əlaqə yoxdur. Yəni bu ədaddır. Bu felin xəbərdir. Daha sonra hətta bağlayıcı yoxsa ədad? Bax, belə bir məqam çıxır ortaya. Hətta bağlı çox oxşuyur bir-birinə. Həqiqətən də hətta bağlayıcısı ilə hətta ədadı bir-birinə çox oxşuyur və hə. hər kəs deyir ki, hardasa e, məna, məzmun baxımından oxşarlılıq yaranır. Amma biz siz nə fikr vermək lazımdır? Baxın, iki eyni tipli cümlə yazmışam. Yə, yəni, sadəcə və əvvəlində sadəcə bir söz fərqi var. Hətta Sevince də dərs oxumamışdı, hamı. Hətta Sevince də dərs oxumamışdı. Yəni sadəcə əvvəlində hamı sözü var. Yadda saxlayın ki, ədad cümlədə təsir gücünü artırır, gücləndirmə funksiyası daşıyır. Amma bağlayıcı sözləri və cümlələri bir-birinə bağlama funksiyası daşır. Burada birinci cümlədəki hətta ədaddır. Niyə hətta ədaddır? Çünki nə isə bir-birinə bağlamayır. Fikir verin, bundan bu tərəfdə heç nə yoxdur. Burda heçincə yoxdur. Hətta Sevinç də dərs oxumamışdı. Bu güvətləndirici ədaddır. Yəni mənanı güvətləndirib. Sevinç dərsə oxumayır. Bunu hamı bilir. Və e, sözü deyən şəxs sözü elə bir tərzdə deyir ki, yəni mən bunu Sevincdən gözləmirdim də. Yəni hamı dərsə oxuya bilər, amma Sevinç oxuyardı. Amma fikir verin, deyir hətta Sevinç də dərs oxumamışdı. Mənanı güvətləndirir. İkinci cümlə də əslində ona oxşuyur. Hamı, hətta Sevinç də dərs oxumamışdı. Burda da düşünə bilərsiniz ki, Yenə də bu şişirtmə mənası ifadə elirdi. Yəni bir növ güvətləndirir ki, mən də sevincdən bunu gözləmirdim. Əslində amma tam olaraq e, o mənanadan çox iştirak mənası ifadə elir. Yəni dərsi oxumamışdı. Yəni dərsi oxumamışdı. E, belə deyim ki, çox adam dərs oxumayıb. Amma deyir, yəni burada hamı, hamı dərs oxumayıb da. Yəni hətta Sevinç də yəni dərsi oxumayanların sırasında Sevinç də var. Yəni iştirak eləyirdi. Yəni hamı dərs oxumamışdı. Oxumayanlar çox idi. Hamı. Demək olar ki, hamı oxumamışdı. Də hamını yazıbsa, deməli heç kim oxumayıb sinifdə dərsə. Hətta Sevinç də dərs oxumamışdı. Yəni Sevinç də onların sırasına qoşulub iştirak eləyirdi. Dərsi oxumayanların sırasında iştirak eləyirdi. Yadda saxlayın ki, ədad olduqda özündən sonra əvvəldə, yəni özündən əvvəl daha doğrusu, söz olmayacaq. Bax bura boş qalıb. Heç nə bir-birinə bağlamayıb. Amma bağlayıcı sözləri və ya cümlələri bir-birinə bağlayır. Burda isə fikirləyin, hamı və sevinç. Yəni bunlar bir-birinə bağlayan vasitə, ha, hətta bağlayıcıdır. Hamı, hətta sevinç də dərs oxumamışdı. Əgər hətta e, belə deyim, bile deyək, siz düşünürsüz, hətta bağlayıcıdır yoxsa ədad? Bunun əvvəlində söz varsa burada. Burada, yəni bu bağlayıcıdır. Yox, burada söz yoxdur axı, burada heç bir söz yoxdur. Deməli, bu ədaddır daha sonra ki ədət yoxsa bağlayıcı funksiyasına toxunaq. Ki bilirsiz ki həm ədət həm də bağlayıcı ola bilər. Düzdür belə baxanda ki üs 4 sifət düzəldən leksik şəkilçi də ola bilər. Bu hissəyə toxunmuram. Əsas qarışdırılan məqam ki ədətdir yoxsa bağlayıcıdır? Bu hissə çaşdırılır. Ümumiyyətlə yadda saxlayın ki ən rahatdı. Yəni bəzən o qədər söz olur ki ki ilə birin billə yəni ən rahatı hə sən ki bunu bilirdin. Bunu çox adam bilir. Yəni çox rahat bir söz əslində. Bunu yazmaqdan məqsədim asandır olduğu üçün deyil. Əslində nəyə toxunmaq istəyirəm? Burada fikir verin, ikinci dəfə də yəqin ki yazmışam. Yəni burada da vergül də qoymuşam. Əyni düşünəcəksiniz ki ki ordakı bağlayıcıda yəqin yox. İndi ora qayıd, gələcəyik. Ümumiyyətlə yadda saxlayın ki ki bağlayıcısı tabeli mürəkkəb cümlələrin tərəflərini bir-birinə bağlayır əsasən. Yəni çox vaxtı tabeli mürəkkəb cümlədə görəcəksiniz. Demək olar ki başqa bir də görsəl ədət olur. Sanki bunu bilirsən. Yəni, Burdakı ki təbii ki Bu ki təbii ki ədaddır. Amma bilirsən ki, fikir verin, axşam sizə gələcəm. Nəyi bilirsən? Axşam sizə gələcəyəm. Burdadakı ki olur bağlayıcı. Ümumiyyətlə ki ədadından sonra vergül qoyulmur. Ki bağlayıcısından sonra həmişə vergül qoyulur. Aha, bəs müəllim, onda bu da bağlayıcıdır, hə? Vergül qoymursunuz da? Yox. Yəni ki ədadından sonra vergül qoyulmur, bəli. Amma fikir verə ki ədatı xarda işlənir? Burda ki ədad deyə bilərik ümumən. Ki burdadakı ki ədaddır. Amma bu bu söz ümumilikdə modal sözdür. Yəni, yəqin sözünə ki ədatı artırılaraq yəqin ki modal söz yaranır və modal sözün tələbi budur ki, modal söz, sözün cümlənin əvvəlində gəlirsə ondan sonra vergül, ortada gəlirsə hər iki tərəfdən, sonda gəlirsə özündən əvvəl vergül, sonra isə müvafiq olaraq hər hansı bir durğu işarəsi qoyulur cümlənin tələbinə görə. Yəni burada ki vergülü gördüm, demək burdakı ki bağlayıcıdır deyə bilmərik ki bağlayıcısından sonra vergül qoyulur və ki ədatından sonra vergül qoyulmur. Amma yenə deyirəm, burdadakı kimi işlənsəydi ki, yəni sən kişi bunu bilirsə, yəni burada sən əvəzliyinin əvəzlikdə yəni müstəqil bir cümlə üzvündən sonra artırılmış kişi ki ədatından ki sonra vergül qoyulmur. Burda isə yəqin nədir? Yəni yəqin, yəqin və kişi, ikisi birləşib bir modal söz yaradıb. Yəqin gələcəksən. Yəni bununla ki bağlayıcısı, ki ədatı üzr istəyirəm birləşib yəqin ki və yaxud da gərək. Bilirsiniz də gərək sözü var. Gərək sözünün üzərinə kiyni artırırsınız olub gərək ki. Əslində gərək nədir? Ədattır. Gərək ədattır. E, belə deyək də. Çarş e, gərək arzu ədatıdır. Ki də ədattır. İki dənə ədatı qoyduq yan yana oldu modal sözü. Və həmin o gərək kiydən sonra da vergül qoyacaqsınız. Yəni ki ədət funksiyasında demək olar ki hər də görsəz bilin ki yəni ən çox işlənən ki ədatıdır ən yəni, ki bağlayıcısından çox ki ifadə işlənən ən çox yəni cümlələrin də kəsisiyyətində fikir verirsiz. Yəni yəqin ki, güman ki, nə nə nə, nə hamsı ədaddır. Yəni sadəcə olaraq ən çox, yəni demirəm, yəni sırf olaraq həmşı, amma demək olar ki 90% ehtimalla ancaq təbii məkəb cümlənin tərəfləri arasında görəcəksiniz ki bağlayıcısını. Düşünürdüm ki, baxın ikinci cümlədə də qeyd eləmişəm. Düşünürdüm ki, sən gəldin. Düşünürdüm ki, sən gəldin. Yəni təbii məkəb cümlənin tərəfləri arasında və ya hətta Ə mən düşünürəm ki, nəyi yazırdım ki, nəyi? Yağış yağırdı ki, nə zaman yağış yağanda. Yəni fikir verin, təbil mürakkəb cümlənin tərəfləri arasında daxil olur əsasən. Amma ki azadlı demək olar ki, cümlənin ə, belə deyək də hər bir yerində özünü göstərir. Yəni hər bir yerdə deyərkən, yəni demək olar ki, əsasən əvvəllərdə gəlirsən ki, mən ki, o şey, belə deyək də, əsasən bu formada işlənir. Və bu, bu hallarda da ki, ədad funksiyasından çıxış eləyir. Aha, sordu növbəti hissələrdən görək burada əlavə nəsə varmı? Qeydlərimiz. Burada əlavə qeydlərimiz yoxdur. Yoxdur. Hə, əlbəttə ki qeyd eləməmişəm. Yeni bir qızıl qaydalar qeyd eləməmişəm. İnşallah gələn dəfə əlavələr eləyəcəyik bunlara. Hələ ki bu qədər ümid eləyirəm ki müəyyən qədər köməyinizə çatdı. Yəni yəni çalışdığım qədəri ilə biraz əlavə məlumatlar verməyə çalışdım. İnşallah gələn video izahında daha artıq məlumatlar Vədirik. Ümid edirəm ki, razı qaldınız. Hələlik sağ olun. Növbəti video izləyərdə görüşəyəndik.